Bizim rayonumuzda çok geniş miqyasda həyata keçirilir. Yanvarın 21-dən bu proses başlayıb. Demək olar ki, hər gün vaksinasiya olunur. Rayonumuzda 19 min nəfər əhali var. Bu günə qədər demək olar ki, bu gün 50 min nəfəri keçibdə vaksinasiya olunanlar. Bundan başqa bir də ki, bizim səyyari briqadalar var. 5 səyyari briqadamız var. Kətlərə gedirlər hər gün. Onlar evdə olan xəstə insanlara gedib evdə vaksinasiya olunurlar. Vaksinasiya prosesi indi də davam edir. İnsanlar könüllü şəkildə məntəqəyə gəlib vaksinasiya olunurlar. Bu vaksinasiyanın hələ ki heç bir ağır nəticəsi olmayıb. Çox yaxşı keçirirlər, razıdır. Yəni bu vaksinasiya müvəffəqiyyətlə gedir.